Herkəsə salam, kanalıma xoş gəldiniz. Bugün sizlərlə çox asan hazırlaya biləcəyiniz bir şirniyyat resepti bölüşürəm. Əsas tərkib hissəsi süddən ibarətdir bu şirniyyatın. Hər biriniz asanlıqla hazırlaya bilərsiniz. Həm çox ləzzətli alınır, həm də çox asandır. Keçirəm hazırlanma qaydasına. İlk öncə qabımın içərisinə 300 ml süd əlavə edirəm. Yəni, bir çay stəkanı yarım. Üzərinə 180 qram şəkər toz əlavə edirəm, bir stəkanın başına bir barmaq kəm. Bir xörək qaşığı yarım nişasta, qaşıqları çox dolu-dolu etməyin və bir xörək qaşığı yarım isə un əlavə edirəm. Daha sonra bir-birinə qarışdırıram. Tam qarışdıqdan sonra ocağın üzərində qaynayıb qatlaşana qədər bişirirəm. Dayanmadan qarışdırmaq lazımdır. Qaynamağa başladıqdan sonra ocağın altını söndürüb ocaqdan götürürəm. Belə əlimi saxladıqda artıq qaynayır. Deməli, artıq hazırdır. Daha sonra üzərinə 50 qram kərə yağı əlavə edərək qarışdırıram. Yağ təmiz əriyib qarışana qədər. Bunu ocağın altını söndürdükdən sonra edirəm. Və artıq hazırdır. Daha sonra heç gözləmədən yarısını başqa bir qaba əlavə edirəm. Tən yarısını. Daha sonra peçenyəni ovuntu qalına gətirirəm. Mən cici bəbədən istifadə elədim. İstədiyiniz şirin peçenyələrdən istifadə eləyə bilərsiniz. İçərisində çox da iri-iri peçenyələr qalmayacaq qədər ovuntu qalına gətirirəm və artıq hazırdır. Daha sonra qarışdırıram. Bir-birinə tam qarışdı. İndi isə mən belə bir qablardan istifadə edirəm, qəlblərdən istifadə edirəm. İstədiyiniz formada qablardan istifadə edə bilərsiniz. Hətta qabınız yoxdursa, bunu bir stəkan vasitəsilə də edə bilərsiniz. Adi çay stəkanı olsun, qəhvə fincanları olsun, fərq etməz. Yəni, hər qabda hazırlaya bilərsiniz. Sadəcə mənim belə qəlblərim, qablarım olduğu üçün bunları da hazırladım. İlk öncə qabın dib hissəsinə sadə olandan əlavə edirəm. Qabın hər tərəfinə yayıram ki, formasını tam alsın. Daha sonra isə peçenyə qarışdırdığımdan bir qaşıq əlavə edirəm. Hərəsindən bir qaşıq əlavə etmək qabı tam doldurur. Mənim qablarım böyük olduğu üçün 7 ədəd alındı. Daha kiçik qablarda eləsəniz daha çox alınar. Və yaxud da ki, ərzaqların miqdarını da artıraraq da daha çox hazırlaya bilərsiniz. Belə gördüyünüz kimi, çox asan hazırlanır. Mütləq yoxlamalısınız. Daha sonra 10-15 dəqiqəlik soyucuya qoyuram. Soyucudan çıxartdım artıq. İndi isə qablarından boşaldacağam. Qablarından da çox asanlıqla ayrılır. Heç bir dağılma olmur. Sadəcə soyucuda saxlamaq mütləqdir. Və artıq hazırdır. Pişirən hər kəsə nuş olsun.